İyi olahvalatı. Sabahın xeyir. Mikrofonu salam, yakın çekmiyoruz. Salam, necəsiz? Sağ ol. Əhvalımız necədir? Tamerlan deyirəm. Elçin İmanov sizin əminizdir. Bəli, hə. Hə də dayınız olmayacaq. İmanov. Soyad eydidir də. Laqistlər. Necəsiz, nə var, nə yox? Əla. Biraz səhər probkalar üzdə adamı, yollar bağlıydı. Amma necəsə... Bunu, necəsə vapxod gələ bildim. Bunu bura. Bizim nəsil artıq qəbul edib. Yəni bizim üçün adi bir məqamdır. Biz nəyi qəbul edə bilməyəcəyik? Bir 20 ildən sonra uçan taksiləri görəndə, uçan biz üçün belə qəribə gələcək ki, bu nədir? Bizim dövrümüzdə belə bir şey yox idi. Göydə probkalar. Göydə. Göydə reyd keçirilirdi. Xahiş edirəm, tıxaçdır. Tamerlan bir dövr futbolla məşğul olub, peşəkar səviyyədə Bakı klubunda oynayıb. Sonra Ukraynaya gedib, orada peşəkar futbol həyatına davam edib. Sonra zədələr falan, aləm dəyib bir-birinə. İndi gəlib Bakıda futbol klublarından birinə rəhbərlik edir. Vitse prezidentsiz, səhv eləmirəm. Bəli, biz Nuqzar Kvirtiya var. Mənim yaxın həm dostumdur, həm iş birliyidir bizdə. White City uşaq futbolunun akademiyasıdır. Aha. Biz çalışırıq, özümüz də inkişaf eləyək, uşaqları da inkişaf elətdirək bu yöndə. Və görək də nə qədər alınıb alınmadığını bir neçə ilə görəcəyik. Tamerlan, bizdə danışır biznes layihəsi var. Mən düşünürəm ki, bayramdan sonra, üstündən bir ay keçər bu söhbətimizin. Biz futbol biznesini ayrıca sizinlə danışarıq. Mən gah siz deyirəm, gah sən deyirəm. İcazə versək, sən, elə evet, sən deyərdim. Daha rahat olur. Haradasa həm yaşıd hesab edilə bilərik biz. Tamerlan Qətər və Misirdə əsasən səfərdə olub və biz ona deyəndə ki, başına gələn maraqlı hadisələr hansı ölkələrdən bağlıdır? Dərhal yadına düşdü ki, Qətər, Misir və ayrıca olaraq Dubai da biz danışacağıq vaxtımız qalsa. Neçənci ildə səyahətdə olmuşsan? Qatarla Misirdə bu yaxında olmuşam, elə bu ilin əvvəlində olmuşam. Dubai'da son dəfə olmuşam, ardasa 2 il qabaq, amma Dubai'ye çox səfər eləmişəm. Axırıncı səfərim nə ilə yadda qaldı ki, bundan öncə Qatar, Dubai'ye doğrusu, yəni ailəmlə getmişəm, valideynlərimlə getmişəm. O mənim üçün bir Dubai idi, ayrıca bir Dubai idi. Və sonra daha başqa tərəfdən Dubai görmək istədim, ona görə də özüm getdim. Tək. Və o haqda daha çox sizə danışaram indi biraz. Gəlin elə Misir Qətər anonsu vermişik. Yaxşı, problem deyil, gəl Dubai'dan başlayaq. Biz Dubai deyəndə İlk ağlımıza nə gəlir? Göydələnlər, asfalt, Marina Beach, bəli, yəni bu glamur tərəflər gəlir də bizim ağlımıza. Varlı ərəblər, Lamborghinilər, Ferrarilər, Maybachlar. Amma sənin üçün bu desə maraqlı olmayıb, yəni Maybachlar falan. Yox, yəni əlbəttə ki, ilk getdiyim dövrlərdə birinci dəfə Dubai'da olanda bəlkə bir 12-13 yaşım olardı, o mənim üçün çox maraqlı idi. Aha. Yəni oradan da... Hara getmirdimsə, yəni gözlərim belə idi də, 50 qəpiklik boyda idi. Amma sonra başladım görməyə, başladım nəyə fikir verməyə, daha çox böyüdücə başladım görməyə ki, yəni işçi klası deyirlər də, kim ki orada işləyir hər bir sahədə. Başladım fikir verməyə ki, bunların arasında ərəb yoxdur. Başladım maraqlanmağa niyə görə ərəb yoxdur? Sən demə belə sistem orada qurulub ki, ərəblərə işləməyə ehtiyac yoxdur və s. və ilaxı. Dedim, okey, lap yaxşı, gözəl sistemdir. Bəs bu insanlar necə yaşayır? O mənə oldu maraqlı. Bu insanlar deyəndə işçilər orada. Yəni, məsəl üçün, Dubai'da işləyənlər yoxsa Dubai'da işləyənlər. İşləməyənlər? Dubai'da işləyənlər. Aha. Yəni, Dubai'da işləyənlər necə yaşayır? Çünki fikir verdiyimə görə, yəni, çox adam da ona fikir verib. Daha çox Hindistandan, Malaziyadan və yəni belə ölkələrdən gəlirlər ora və işçilərin hamısına yəni, artıq baxdıqda görürsən ki, təxmini bu hansısa o ölkələrdəndir, də bildiniz. Və mənə çox maraqlı idi ki, bir ara beynimdə belə fikir var idi ki, Dubai nəvinə uşaq beyni ki, əla geyirəm və şey, burada yaşayacağım, mən burada işləyəcəm ki, Hindistandan heç ingilis dilini bilməyənlər gəlirlər ora iki dənə kəlməni necəsə bir-birinə soxuşdurub, necəsə işləyirlər orada. Mən də burada yaşayacağım, mən də burada işləyəcəm. Əla da Lamborghini, Ferrari, göydələn, Marina Beach gündə keyf elə ləzzət çək. Sonra bu axırıncı səfərim zamanı orada bir nəfər var idi, o ilə tanış oldum. Həbsə, hansısa ölkəyə, hansısa şəhərə bir dəfədən, birinci dəfə gedəndə turist kimi gedirəm, adi, yəni hamı kimi, şəkil, rizət baxıb eləmək. Amma əgər ikinci dəfə
nəsib olursa həmin ölkəyə və ya həmin şəhərə getmək artıq daha çox belə research xarakterli olur. Ki başlayıram axtarmağa, burada nə maraqlı var? Kəşfiyyat. Kəşfiyyat, hə, kəşfiyyat ki nə tapacam burada, kim necə yaşayır, kim nə edir. Və mənim o fikirdə elə uşaqlıqdan beynimdə qalmışdı ki, bunlar necə yaşayır, nə edir, niyə bura gəliblər? Orada bir tanış var idi, o elə Hindistandan idi. Ondan xahiş elədim ki, göstərsin mənə, yəni Dubai'nin başqa tərəfini, görünməyən tərəfini, görünməyən tərəfini, hansın ki, mən görməzdim. Orada bir rayonun adı deyəsən Burdubay idi. Və Burdubaydan, yəni bilirsiniz orada necədir, sahilə daha yaxın otellərdə ulduzların sayı artır, getdikcə azalır. Bu Burdubayda belə keçid mərhələsidir, elə bir ki, orada uzun 3 ulduz, 4 ulduz, ideal sözü gəlir aşağı səviyyəyə. O mənə apardı onların yaşadığı yerə, nə bilim, başa saldı bunlar niyə buradadılar, necə işləyirlər, nə edirlər, nə ilə qidalanırlar. Onu görəndən sonra Dubai mənim üçün belə də çevrildi. Tamirlan, vaxtımız çox deyil, ona görə mən istəyərdim ki, konkret danışaq. Məsəl üçün, orada yaşayanlar ki var, ha, Dubai'nin, yəni Burdubay deyəydi, mən birinci dəfə eşidirəm bu ifadəni. Məsəl üçün, Burdubayda yaşayanlar, sırf harda işləyirlər? Hər gün Dubai'a mı gedib gəlirlər? Ya o elə bir ki Dubai'da da elə bir ki yasamalıdır, belə rayondur, rayonun yəni, adıdır. Yəni hər gün mərkəzə gedib gəlirlər də? Hansı işlərdə çalışırlar? Hər bir sahədə harda işçi tələb olunur. Bu həm tikintidir, bu həm taksidir, bu həm ticarət mərkəzlərində nə bilim xadimə, satıcı, bəlkə hansısa ailələrdə çalışırlar, həm şəxsi sürücü kimi, həm şəxsi təmizləyici kimi və belə sahələrdə. Yəni bütün o sahələrdə harda ərəblər ya işləmirlər ya da ki işləmək istəmirlər. Orada bir dənə ev gördüm mən, ora girdi, tam nəsə götürməli idi oradan, ya adaptor idi, ya nəsə qalmışdı qonşuda. Ora girəndə dəli oldum ki, bu boyda otaq idi təxmini, orada 8 nəfər adam yaşayırdı, yəni 8 dənə belə matrasdan heç nə yox idi, bir dənə tumbuçka idi, bir də belə matrasdan. Dinləyicilər, mən deyim də, bu boyda otaq deyir Tamirlan, təxminən 18-20 kvadratlıq, kvadrat metrlik otağı nəzərdə tutur, aha. Bəli, və bunu görəndə də oradan belə vahiməyə gəldim, dəli oldum ki, ya Dubai bir tərəfi, biz görünən tərəfi belədir. Hər şey çox belə də fışıltılı, hər şey çox bahalı və bunun arxa tərəfi isə çox bərbad vəziyyətdədir. Gəlirləri nə qədədir o insanların? Gəlirləri, həmin o adamın gəliri ardasa $1000 civarında idi və o xaricdən gələn vətəndaş üçün, daha doğrusu Hindistandan gələn vətəndaş üçün Dubai'da çox böyük bir maaş kimi hesab olunur. Yəni ondan da az alırlar, ondan daha az alırlar. Mən bundan soruşanda ki, okey, bəs bu sənin ölkəndə nə qədər pul eləyir, sən bu pula nəyinə misən, deyirəm, sən nə qədər vaxtdır buradasan, o təxmini 5 ilə yaxındır oradadır. Şəxsi sürücü işləyir, bir insan sürücüsüdür, ailəsini aparır, gətirir, özünü işə aparır, gətirir. O başa saldı mənə ki, onun aylıq, onun kontraktında elə yazılıb ki, bu iş vaxtı həm yemək yiyir, həm də ki, yəni iş forması verilib, maşını verilib, qalmağa yeri verilib və təmiz $1000 pul alır. O da dedi ki, təxmini ayına $100-dan bir az çox pul xərcləyir və qalan pulunu isə göndərir evə. Və o göndərdiyi 5 il ərzində evə göndərdiyi puldan anasına, qardaşına, atasına və öz ailəsinə ev tikib. Və bunun planında var, hələ hətta nəsə orada şəxsi bir biznes eləmək. Onda böyük puldur. Orada Hindistanda məsəl üçün. Bəli, yəni onun bəlkə də yaşadığı şəhərdə o Bakı pulu ilə desək bəlkə bir aylıq 50 min bəlkə manat pul eləyər. Yəni, gəl, sən 1000 manat hesabla da ailəvə də göndər, atava da ayrı bana. Özün də yeyib keçəcəksən. Alınmaz. Biz üçün böyük pul deyil. Mən belə hesab edirəm. Yəni o qədər bəli ki, o qədər şəxsi təmin eləmək baxımından. O qədər şey eləmək üçün heç cür o mümkün deyil. Amma orada şəhərdən şəhərə də fərq var da. Bəlkə də Azərbaycanda da biz indi Bakıda yaşayırıq. Burada nə bilim elementar
Svetlə qırmızı işıqdan keçdin, ucu 60 manat cərimədir. Keçmədən sən. Yox, keçmirsən, amma cərimədir də ən azından. Bura gələndə nə bilim, yaxşı ki keçmədən. Deməli, amma rayonlarımızın birinə get, yəni başqa bir şəhərə. Bəlkə də orada sən 60 manata aylıq özün də dolana bilərsən, ailəvi də dolandıra bilərsən. Hə, bu biraz yəni şəhərdən şəhərə söhbəti də var. Əlbəttə, mübahisəli mövzudur, amma əsas məsələmiz bu deyil təbii ki. Mən nə soruşacaqdım sizdən? Deməli, orada məsəl üçün Hindistandan gəlib işləmək istəyən insanlar var. Hı-hı. Necə işləyirlər? İşçi vizası ilə mi? Bəli, yoxsa hansı qaydalar var? Hansı məhdudiyyətlər var? Rahatdırmı Dubaya gedib işləmək? Ya orada mən bildiyimə görə çox da rahat deyil. Onu Hindistanda bəzi şirkətlər var, hansılar ki işçi göndərirlər və orada da öz faizini tuturlar birinci maaşdan, ya nəsə bir faiz hansı işə göndərdiyi şirkətdən və s. və ilaxı. Dubayda mənə başa saldığına görə qanunlar biraz, yəni hər şey qanuna ziddir demək olar da. Nəsə səhv bir şey elədin. Söz sağ ol. Yəni sən Dubaya girməyəcəksən bir də. Özdə işçi vizası. Qadağan bir az, bəli, qadağan. Bilmirəm bu nə qədər düzgündür, nə qədər doğru informasiyadır, amma orada yaşayan bəlkə də dinləyicilərimizdən biri deyər ki, yox, tamam mən də 5 il, 10 il yaşamışam Dubayda, 2 il belə deyir, amma onun danışdığına görə, yəni belədir ki, tutalım adi bir nəsə söz söhbətin düşdü kimlənsə, ona görə səni deport eləyə bilərlər oradan. Allah eləməsin, ərəblə söz söhbətin düşsün. Laf deport eləyərlər. Hə də, sən elə deport eləyərlər ki, bir də qayıdıb 5 tərəfi də götürmək. Əgər Dubayda yaşayıb, indi Azərbaycanda həyatını davam eləyənlər varsa, əgər Tamirlanın dedikləri ilə razısınızsa və ya əlavəniz varsa, bizə yaza bilərsiniz 055-455-1077 WhatsApp nömrəmizdir. İndi ərəblərin və ora gedən imkanlı turistlərin necə istirahət elədikləri bəllidir. Uh-huh. Bəs bu işçi qüvvəsi ki deyir ya, xaricdən gəlirlər Dubayda fəaliyyət göstərməyə, işləməyə. Onlar da təbii ki, səhər-axşam işləyib, yəni 24 saat belə keçə bilməz də, işdən sonra bir əyləncələri, istirahəti olmalıdır. Onlar üçün ayrılan, onların istirahət elədiyi bir məkanları gördünmü? İstirahət elədiyi yox, amma orada bunların hələ qaldığı yerə yaxın belə də bizim dilləndə söy bir çayçı kimi bir şey var idi. O yeganə xüsusiyyəti o idi ki, masalar bir-birindən ayrı idi belə piqarotkalarla və internet var idi. Hamısı boş vaxtlarında qeyr orada ailələri ilə video call-la danışır. Yəni ondan o tərəfəsini görmədim ki, bunlar nəsə başqa bir şey eləsin. Çox maraqlıdır. Dubayın mərkəzi ilə bağlı, Dubayın özü ilə bağlı maraqlı gələn nəsə varmı? Sənə ki, bizimlə bölüşmək istəyəsən. Maraqlı deyəndə nə bilim? Yəni, ənənəvi standart şeyləri yox, hamımızın bildiyi şeyləri yox. Amma sənin bir xüsusi müşahidələrin olub, xüsusi görmüsən. Maraqlı bir dənə əhvalat başıma gəlmir. Əhvalat deyəndə bir hadisə idi, o mənim üçün çox belə mühüm bir hadisə oldu. Dünya tarixinin, nə bilim, gəlmiş keçmiş bəlkə də ən yaxşı futbolçusunu orada görmüşəm. Kimi? Diego Armando Maradona. Aaa. Və sizə bir tarixçəni danışım. Mənə atam birinci video kaset bağışladığı Maradona video kaseti olub. Aha. O bəlkə də yadınızdadır, o Napoli-də oynayanda top çilir, o Life is Life mahnısı gedir. Bəli, bəli. Bəlkə o videoya acı qarnına bir 100 dəfə baxırdım, sonra zavtırıqdan sonra bir 300 dəfə də baxırdım səhər yeməyindən sonra. Onu görəndə özümü saxlaya bilmədim, gəldim qucaqladım, ağlamağa başladım. Axıranı mən dartıb çıxardanda dedi ki, "Lütfən." Ünsiyyətiniz oldu? Ünsiyyət deyəndə heç nə deyə bilmədim. Ancaq qucaqladım. Yəni, Maradonadır o. Mənim üçün ondan o tərəfəsi yoxdur mənim üçün. Bir dənə bax, onu görmək mən bütün həyatıma bəsdir. Yəni, Dubai ilə bağlı xatirələrim. Yaxşı, gəlsən kövrəlməmiş, biz bu söhbəti burada bağlayaq. Dubaydan çıxaq, gedək Misirə. Misir piramidaları ilə filan maraqlı ölkədir, amma o qədər də maraqlı deyil deyirlər. Bilmirəm niyə görə. Yəni kalorit, çox belə kalorit nə ölkədir. Bir tərəfdən Qahirədə 70% işsizlik, kasıbçılıq çoxdur. Amma o birisi tərəfdən, yəni tarixi baxımından piramidalardan başqa yəni orada var Giza piramidaları, o kişi faraonlarındır. Bir də Drugoy
druga strana Beriga ilə deyəsən belə gəlir. Yəni sahilin başqa tərəfi. Aha. Orada başqa piramidalar var. Orada qadınlara həsr olunmuş piramidalar idi. Tam Kleopatra fasonun belə mühüm lediləri o vaxtın. Bir də orada tarixi muzeylər var. Orada Tutanxamonun qəbri və s. və ilaxır Xiops, nə bilim, o bütün raskopkalardan bütün nə tapılıb, nə tapılmayıb. Yəni çoxu orada. Tabii lan, onu qədim dünya tarixindən bilirik 6-cı sinifdən. Hı-hı. Bizə bilmədiklərimizi deyin. Bilmədiklərimizi deyim. Bilmədiklərimiz ondan ibarətdir ki, orada müharibə olmuşdu. Müharibədən sonra bunlar hələ də özlərinə gələ bilməyiblər. Müharibə vaxtı da yəni cəmaatın yaşayış səviyyəsi birdən belə onsuz da az idi, çox da öyrədi. Zəif idi. Zəif idi, ondan da aşağı düşdü. Yəni çox pis vəziyyətə qaldılar və hətta yəni gedənlər bilir ki, Qahirədə aeroportdan Gizaya gedəndə yol qırağı ilə gedir. Hə, bir də əsas problemlərindən biri bunların tikinti ilə bağlıdır. Niyə görə? Hansısa şirkətlər, bəlkə də rüşvət və s. hansısa başqa yollarla binaları tikiblər. Dövlət isə o binaları qadağa qoyub. Cəmaat da o binalardan artıq ev alıb, tikilməmiş binalarda yaşayır çoxsu və ya dağıdılmış. Yəni belə bir mənzərə gördük, təsəvvür edin, bina tikilir, binanın örtüyündən görsənir ki, bu hələ qurtarmayıb da, bina kərpiclər görsənir, qırmızı rəngdə binada arasında çiment, yəni nə edirlər orada. Aha. Armaturalar 3-cü mərtəbədən yuxarı armaturalar. Bu Qahirənin özündədir. Bəli, bəli, Qahirədə aeroportdan Gizaya gedəndə, Gizada piramidalar, aha, o biz tanıdığımız piramidaların olduğu yer. Gedirsən, görürsən, paltar sərilib, 1-ci, 2-ci mərtəbədə cəmaat yaşayır, 3-cü mərtəbəsə tikilməmiş vəziyyətdə qalıb və bütün yolun böyrü hər iki tərəfi belədir. Məndə yəni videoda var, sonra sizə göstərə bilərəm. Hər bir tərəfi binaların, bax, belədir. Baxırsan ki, burada çöküb, təsəvvür edin, 4 mərtəbəli evdir, yəqin ki, bəlkə bir 10 mərtəbəli ev olmalıydı da. O videoları mən təklif edirəm ki, bizdə indi hazırda çəkiliş gedir studiyada, veriliş bitəndən sonra YouTube-da yerləşdiriləcək, Auto FM-in rəsmi YouTube kanalında. Mən xahiş edərdim ki, proqram bitəndən sonra videoları bizə ötürəsən ki, bizdə o montaj prosesinə həyata keçirdən şəxs sən o ifadələri işlədə-işlədə bir pəncərədə göstərsin. Də imkan olsa həmin o videoları göstərsin. Yəni mən expectation reality var. Yəni, heç o deyildi də öldüz. Mən ora düşəndə aeroporta yəni, gözləmirdim ki, bu səviyyədə olacaq. Aha. Yəni daha yüksək səviyyədə gözlərdim. Niyə görə? Ən azından bir biznes layihə kimi bu piramidalar çox böyük biznes layihədir. Ya turistləri cəlb etmək onu ilə nə bilim 3 dənə ölkə qurmaq olardı bəlkə mənim fikrimcə yalnız o piramidalarla. Sonra o piramidaların girişi. Yol əhvalatı. Qonağımız Tamerlan İmanovdur. Hazırda biz Misir səyahətindən danışırıq. Qalmışdıq piramidaların girişində. Piramidaların girişi birinci piramidalara çatdıq. Gördüm ki, aha, nəsə nito. nəsə baş verir, başa düşə bilmirəm nə baş verir. Instagrama video çəkdim, qoydum stories. Birdən yəni cəmaət soruşmağa başladı ki, sən hara gedib düşmüsən də? O birisi story hələ çatmamışdı, yüklənməmişdi. Tam başladılar yazmağa, bura nədir, Suriyadır, haradır bura? Nə bir müğayyət ol, bu nədir? Yəni təsəvvür edin, yolla gedirsən, belə darısqal, çox darısqal küçələrdir, daşlıdır. Gizada. Hə, Gizada. Düz piramidalara çatmamış, bəlkə də 500 metr, 1 kilometr hələ. Daşlıq balaca, içəri şəhərin yollarına oxşayır, amma yəni çox bərbat vəziyyətdə. Və sənin qarşıva cəmaat atlarla, dəvələrlə, yəni bax bu 70-ci illərin kinolarına oxşayır. Və Indiana Jones onun yanında yəni bomba bir layihə idi də. O tərəflərini göstərməmişdilər heç Gizanı. Hər tərəfdən də hamı səndən pul istəyir. Görürlər ki, biraz görünüşcə fərqlənirsən. Turist. Mənim, yəni, mən o qədər də bəlkə fərqlənmirəm. Yoldaşım saçı sarıdır. Onu görən kimi hamı cumuşurdu üstünə ki, yoxa bu pul verəcək bizə. Aa. Uşağı, böyüyü, yaşlısı, hamısı. Və nə bilim, maşından da əl atıb nəsə götürmək istəyən kim, pəncərə açıq olanda, bir dəfə də telefona əl atmaq istəyirlər. Yəni, o qədər də, mənim anlayışımda Misir belə dövr idi, heç, yəni
Qahirə belə deyil idi. Gəldik, ora çatdıq, piramidaların girişində bilet almalısan. Bizi bir taksist gətirdi, çatdır. Ha, bir də orada yol hərəkət qaydalarından danışmaq istərdim ki, yol hərəkət qaydaları yoxdur. Biz atak yoxdur. bütün Misirdə. Necə yəni yoxdur? Yoxdur da, yoxdur. Yəni, sən yolda bir palasa ilə gedirsənsə, deməli, ya sən telefondasan, ya da ki, maşında nəsə axtarırsan. Da, yəni, o qədər. Taksistlərə baxırsan, o taksi də Marcel kinosu var idi. Hamısı yəni belədir də, hamısı sürəndir də bizim dillə. Qəza filan görmədiniz elə bir şey? Qəza belə yüngül gördüm. Yox, qayda qanunun işləmədiyi yerdə təbii xaos olacaq. Yəni, xaosda qəzalara gətirmiş. Xaos idi. Tərtəmiz xaos. Onda öyrəşiblər də onlar. Ola bilər ki, hə, çünki yəni belə sürətlə belə yerlərdə sürmək, belə aralar işləmək, yəni Pavarotnik Azərbaycanca bilmirəm necə. Dönmə işıqları. Dönmə işıqları yəni istifadəsinə el arasında bəlkə də qayda şey var ki, olmaz da bu. Qayda var ki, olmaz bunları istifadə eləmək. Heç kim istifadə. Ən çox sevdikləri şey siqnal, dalni blizni işıqlar. Və fəsov, yəni nə svitafora fikir verən var, nə radara fikir verən var. Bir dənə yeganə nəyə fikir verirlər, o da yəqin ki, yeni qaydadır. Yeni körpülərin altında kameralar qoyublar. Aha. Hansı ki, təhlükəsizlik kəmərlərini çəkir. Bir dənə ona fikir verirlər ki, kəmərini tax səncan. Dir amma məzələr sənə sağ qal qoyduğun qayda qalmayıb. Sən məndən kəmər istəyirsən. Bir şey də soruşum. Bizə bir şey demişdilər ki, Misirdə taksilər daha çox 05-lərdir. Bu Rusiyanın istehsalı 05-lərdən söhbət gedir. Daha çox deməzdim. Rast gəldiniz ümumiyyətlə ona. Rast gəldim, amma bəlkə nə bilim patokda bir 2000 maşından bir dənəsi olar olmaz. Hı-hı. Yəni 3-4 dənə belə maşın gördüm mən orada. İskəndəriyyəyə getdiniz? Yox. Ora getmədiniz? Yox, çatdım. Onda gəlin. Misiri danışdıq da, belə olaraq, bir planlaşdırdığınız nə qalıb? Onun da bir tərəfi, o da Şarm-ül-Şeyxdir. Orada da yəni eyni, yəni Dubayın biraz kasıb versiyasıdır. Orada da eyni şeydir. Turistlər gəlir, qırmızı dəniz, Farşa bir dənə obyekt var idi. Yəni vurulmuşam da ora. Mən ora həmin o obyekt üçün, həmin o kafe üçün mən ora gedəcəm bir də. Yəni aha, onun kimi gözəl yer görməmişəm. Tək yoxsa ailəvi yenə də? Yox, ailəvi yenə də. Yəni çox gözəldir. Orada oturmaq adama ləzzət edir. Nə özəlliyi var ki onun? Aurası bir başqa bir şeydir. Və orada bilirsiniz nə eləyiblər? Təpədi belə. Təpədən sahil görsənir. Oradan aşağı düşürsən. Aşağı düşə-düşə də interyer səni belə qucaqlayır, götürür, cəlb edir özünə. Bütün nə zirzibil var, hamısını yığıblar o qayaya. Aha. Qayada və qayada bir dənə qayadan sənət əsəri yaradıblar. Və çox rəngli yerdir. Görsən bacarırlar bunu. Çox gözəl yerdir. Musiqisi tam başqa, yeməkləri, nə bilim, içkiləri tam başqa bir şeydir. Qiyməti bəs? Qiyməti sizə deyim, yəni Bakıda orta bir kafe, restorana girsən eyni. Gəl o yerin adını deyə birdən Misirə səfər eləyənlər ola bilər. Farşadır, oranın adı Farşa. Yəni, obyektin adı Farşadır. Farşadır, kafenin adı Farşa. Qahirədədir. Yox, Şarm-ül-Şeyxdə. Şarm-ül-Şeyxdə Farşa. Farşa. Yəni Farşa. Ondan gözəl YouTube-da, Google-da harda istəyirsiniz yazıb baxa bilərsiniz. Ondan gözəl yerdə mən hələ olmamışam. Yəni aura baxımından çox gözəl yerdir. Yəni, o yer elə özü də ora biz axırıncı gün getdik. Qahirədə qaldım. Biz ora foruma getmişdik. Və bütün günləri biraz baş qarışıq idi. Orada Misirin prezidenti bir forum keçirmişdi. Çox belə informativ, maraqlı və mənalı bir toplantı idi. Belə toplantılar idi də, doğrusu deyə. Axırıncı gün, bir dənə yeganə nəyə pis oldum ki, biz ora axırıncı gün getdik. Çünki birinci gün getsəydi, mən heç bir foruma, heç bir toplantıya girməzdim. Mənim fikrimcə, mən bütün 10 günü orada keçirdim. Həmin o Farşada keçirdirdim. Maraqlıdır. Və vaxtımız qalmışkən, gəlin Qətərdən də danışaq. Qətər də yəni Dubai kimi çox gözəldir, yəni çox bahalı, hər şey. Yəni yenə də orada işçilər hamısı xaricilərdir. Çox şey eynidir. Qatara getməyimizin səbəbi mənim
həm iş yoldaşım, həm dostum Nüqzar Kvirtiyə Azərbaycan yığmasını elə bir küçə futbolu üzrə Neymar Juniors 5 turniri keçirilməli idi, final mərhələsi. Hep bütün ölkələrdə keçirilir, sonra həmin ölkələrdən də final mərhələsi bir ölkədə keçir. Adətən Braziliyada olur. Bu il isə dedilər ki, olacaq Qatarda, Doha'da. Və biz ona görə ora getmişdik. Biz ora getdik, amma Neymarın, bilmirəm futbolla nə qədər maraqlanırsınız, maraqlanmırsınız. Maraqlanırıq, bəli. Neymarın zədəsi var idi bu yaxında, elə yanvar aylarında. Yanvarın 17-si final olmalı idi orada və Neymar da ora gəlməli idi. Mən də sevindim ki, nə bomba, propusk da var, kef eləyirəm. Onunla da qucaqlaşaram. Bir də Neymarla da şəkil, Mecnun'a o qabırsı vermişsin. Gəl, mən sonra biraz tez gəldim, bir neçə gün ora tez gəlmişdim. Çünki öz işlərim də var idi. Gəldim, çatdım ora, əla şəkil göndərirəm ki, mən artıq buradayım. Gözləyirəm də, sən nə vaxt çıxırsan, deyir ki, mən sağımdan. Bir sabahsı gün, səhər. Mən də oca uçuram, amma ayala gəlib sənə bəlkə qarşılayaram, orada da aeroportdan belə də uzaq məsafə deyirdi, yəni bəlkə də uzaq idi, amma çox tez çatdırdı, onu fikir vermədi. Hə, söz super ayala, birdən üstündən 5 saat keçir, mənə zəng gəlir ki, turnir olmayacaq, atmayana. Atdılar güyə koronavirusun üstünə, amma sonra da araşdırdıq, gördük ki, Neymarın kontraktında bir punkt var Red Bull'dan ki, o da orada mütləq şəkildə iştirak eləməlidir. Amma zədəsi səbəbindən məncə ona görə ləğv elədilər o turniri. Belə çox üzüldü idi. Qətər yadınızda ancaq belə qalıb. Qətər demək olar ki, hə, və yenə də sizə deyim ki, yəni, bir şey çox xoşuma gəldi ki, yenə də çox təmizdi, çox gözəldi. Orada da qayda qanun, yəni qayda qanuna zidd bir şey eləsin, o da çox pisdir yani. Qətərin görünməyən tərəfləri varmı Dubai kimi? Qətərin bəlkə də var, amma mən birinci dəfə gedmişdim, ona görə daha çox belə turistik, belə idim. Növbəti səfər hara planlaşdırılır? Yəni, var mı belə bir ideya? Növbəti səfər istəyirik çox Şri Lankaya, görək necə alınacaq. Ukraynada neçə il yaşamısınız? Haradasa 2 ilə yaxın. Hansı şəhərdə? Poltava şəhərində. Orada da birinci müharibə belə deyirlər, o başladı. Sonra gördük ki, yaşamaq artıq mümkün deyil. Ekonomikası çox, çox pis düşmüşdü. Belə bir hadisə də var idi. Grivinin məzənnəsi 100 dollara 800 grivin idi biz ora gedəndə. Müharibə söhbətləri gedəndə 5000-ə yaxın qalxmışdı birdən-birə. Əlimizdə bəlkə bir... Belə deyək, 1000 dollardan çox pul var idi dollarda. Amma... Həmin gün gedib heç nə ala bilmədi özümüzə, acıydıq da, yemək bir şey tapmamışdıq, çünki xaos idi. Banklarda heç nə işləmirdi, dəlixana idi bir anlıq ora. Çox balaca şəhərdi. Necə şəhərdi Poltava? Belə deyək də, elə bir... Məşənin içində şəhər qruplardı, təxmini belə bir... Maraqlıdır onda. Gözəldi bir tərəfi də, yəni çox balacadı. Bir dən yeganə xoşlamadığım cəhəti nə oldu ki, böyük şəhərləri də sevmirəm düzdür, çox böyük şəhərləri. Amma bu da lap balaca idi, heç nə yox idi demək olar şəhərdə. Çox çətindir sənə, çünki yaşamaq mən olmayıb. Ortama, ona görə Bakıda yaşayıram, heç yerə. Hətta bu yaxında green card tutmuşduq, amma nəsə, ürəyimdən keçmədi Amerikaya köçmək. Amma udmuşdun. Yoldaşım çox istəyirdi Amerikaya köçmək. Məndim, yox, söhbətimizi burada bağlayaq, çünki indi dinləyicilər hansı ki Green Card'da sənəd vermişdilər, səndən eyni ildə, bəlkə də, deyirlər ki, Tamirlan bizim yerimizi tutub, bəlkə mən olacaqdır. Ola bilər, hə, ola bilər, elə mən də onu kirləşirdim. Bəncə deməzdin sən bunu. Kiminsə yerini tutdum, amma son anda artıq bir qərar vermək lazım olanda dedim ki, yox, elə harada yaşamaq istəmişəm alınmayıb, başqa-başqa ölkələrdə yaşamışam, görmüşəm, yox. Bakıdan ora, o birisi tərəfdə yoxdur. Bakıdan başqa yalandır. Tamirlan, çox vacib bir işlə məşğulsan, futbol sahəsində uşaqları yetişdirirsiniz, uşaq futbolçuları yetişdirirsiniz, gələcəyin peşəkar futbolçularını yetişdirirsiniz. Bu özü önəmli bir məsələdir Azərbaycan kimi ölkə üçün. Yəni, bizim futbolumuz hələ də o deyil, o səviyyədə deyil. Düzdür, Qarabağ klubu, Neftçi və digərləri nəsə eləməyə çalışırlar, müəyyən uğurlar var. Amma təbii, hər şey uşaq futbolundan başlayır. Mən düşünürəm ki,
ne kadar böyle pozitif insansansa, aynı zamanda işinde de o kadar heddinden artık ciddisen ve futbolumuzun geleceği için yaxşı peşekar insanlar yetiştirirsen. Hem menevi bakımından peşekar, hem savatlı, hem de yaxşı futbolcu yetiştirirsen. Uğurlar arzuluyorum. Çok önem veriliyor ona. İnşallah uğurlarımız çok olacak. Bizim de, sizin de. Teşekkürler. Çünkü cemiyet için elediğin her bir şey sonu yaxşı bitməlidir. Elbette. Yaxşı ki getmedin Amerika'ya ve Azerbaycan'da kaldın. Minnettarıq. Elçin Məlimə, Elçin İmanova yeri gelmişken salamlarımızı çatdırarsınız. Hatırladım, bir 5 yıl bundan qabağ Elçin Məlimdən televiziyada müsahibi almıştım. O da çok farklı. Havası olan insandır. Teşekkürler. Sağ olun. Qeyd edək ki, studiyamızın qonağı Tamirlan İmanovaydı. Biz Qətər, Misir və Dubai'dan ayrıca olarak söhbət elədik. Yol əhvalatı.